2020-ci ilin payızında 44 günlük Vətən müharibəsi və 2023-cü ilin sentyabrında 1 günlük antiterror tədbirləri nəticəsində dövlətimizin ərazi bütövlüyünün və suverenliyinin bərpo olması həm regionda, həm də ölkəmizdə yeni reallıqlar yaratmışdır. 2024-cü il fevralın 7-sində təşkil ediləcək növbədən kənar prezident seçkiləri bu reallıqların təsbit edir və müstəqil Azərbaycanın tarixində ilk dəfə olaraq seçkilər ölkəmizin bütün ərazisində keçiriləcək. Hörmətli həmkarlar, növbədən kənar prezident seçkilərini zəfər seçkilərində adlandırmaq olar. Növbədən kənar seçkilərin keçirilməsi dünyada qəbul olunmuş siyasi bir praktikadır. Seçkilər bəzi hallarda, məsələn, hərbi və fövqəladə vəziyyətlərdə təxirə salınır, bəzi hallarda isə vaxtından əvvəl keçirilir. Azərbaycan Respublikasının seçki məcəlləsi növbəti prezident seçkilərinin keçirilməsi ilə növbədən kənar prezident seçkilərinin keçirilməsi arasında hər hansı prosedur yaxud müddət fərqi müəyyən etmir. Seçkilər növbədən kənar keçildiyindən vətəndaşlarımız siyasi iradələrini sadəcə olaraq vaxtından əvvəl ifadə edəcəklər.